Run. Salam dostlar, Ron kanalında hamınızı xoş gördük, mən Ervin. Bugün yenə bir vlogla qarşınızdayıq. Hal-hazırda səhər saat 5-dir. Vlogumuz nələyə ibarətdir? Qəbələ turudur. 5-dir biz 6-da evdən çıxacaq. Dostumla bir gedirəm, tək ikimiz. Avtobusdan. Artıq, yəni ki, hər şey... İndi hazırlayacaq məni... göstərim. Dik. İşığı götürək. Otaq işığı zəifdir. Onu görəm. Verəyim də, bunu qoyum bir də. Şey. Neysə. Bu, mən video zat çəkəndə istifadə elədiyim işıqdır. Neysə. Deməli, özümlə çantaya bir dənə köynəyə götürürəm. Həmişə kimi qulaqcıq, kart götürürəm. Açıqı, selfie, nə deyirlər, selfçılıq, hə? Bir də ki, powerbank götürəcəm orada. Mən deyəsə, kompüter uzat da götürüm, lazım olar. Götürüm, mən də, aa, qol, bax, işıq niyə zəif deyil, deyək. Əla, hə, deməli, gördüyünüz kimi indi, hə, bir də jaketdir, kepqadır. Nə edirdim? Deməli, bir şey, qolbağa götürəcəm mən, yadından çıxmasın. Mikrofon bilmirəm, lazımdır. Mikrofon götürməyəm. Məyə qalsın. Bu... Yox, hə, lazımdır. Niyə şükürəm? Neyse, saat uşağı dostuma yazmalıyam. İndi səhər tezdən çıxıram usta. Mən indi sumkanı yığım. Sumkanı yığım, tez tez. Artıq... yerinə qoyun. Hər şey hazırdır. Başqa bir şey yoxdur. Bəssalam. Mən də əynimi giyinim, uşağa da yazım. Səhər tezdən çıxaq da. Yol üstü getməmiş, dedim bir dənə yemək tıxın. Dostlar, artıq evdən çıxırıq. İnşallah. Yarım saatdə ora çatarıq. Birinci ama geri dostumu götürməyə. Doğrusu, anam bizə aparır. Səhər saat 6-dır, 6-ya daha doğrusu qalır. Neyse, mən ayaqqabılarını da giyinib, gedək oğlanı da götürək, gedirik Nərmanova. Gözlə bizi gəlirik Qəbələ. Dostlar, hal-hazırda bizim avtobus gəlməyib. Yoxdur, Pərviz qorxur ki, attılar bizə fərv etsin. Deməli, avtobus zat yoxdur. Əla, super. 45-10 dəqiqədə gözləyək, gəlməsə gedirik 28-ə. Turun adı nə idi? Yes Travo. Yes Travo. Olacaq bizim üçün No Travo. Deyəsən, elə olacaq. Neysə. Baxaq görək, harada qaldı. Gəlçək bir dənə. هلا اجا الزعيم العظيم على دين ما تفكر avtobusa tapdı indi yola düşmüşü qəbədə gedi nəyəsə isə iyi seyirlər sonra salmadı
gəlib sən harada etmişsin? Şamaxı. Şamaxıda ya, Şamaxı şəhərində. Şamaxı yerlə yeksin olmuşdu ya, günəş düşən tərəfə. Şamaxı yerlə yeksin olmuşdu. İndi gəlib biz çıxdıq Şamaxıya. İndi yemək tıxdıq, daha orasını çəkməyəm, camarın arasında ayıbdır. Şey eləyirik, hara bu, elə həmin yeri gəzirik biraz pərvizlə. Pərviz. Bəlkə selfie çubuğunu çıxar. Hə, de, burada maraqlı yer var. Mənzərəni, bir dəqiqə mənzərəni sizə verim. Deyirəm, Qubanın belə gözəl mənzərələri. Quba nə idi? Şamaxının belə gözəl mənzərələri. Biyavırçılıq, biyavır olduq. YouTube-da bizi bir... YouTube-da bizi bir... Quba! Hərviz, bura bax. Dun, dun, dun. Montajda gülməli edəcək bu hissələrini. Okey. Bu nədir? Bura bizim yamaq-yamaq. Yamaq-yamaq yerimiz. Yenə selfie. Sənə çək. Orada saç çalan dayı hələ saç çalır. Ha, bunlar gecikən, gecikən. Boş olsun, hamınız hoş olsun, ey. Açıldı. Nə? Mırtı gəzir idi. Gəl arxa tərəfdən gedək baxaq. Burdan yol var. Gəlsən, burdan o tərəfə keçək də. Gəl burdan gedirik də. Dinəm. Sərviz. Nuş olsun, toyuqlara nuş olsun, ey hə? Dayı əsniyirdi. Kameramıza yakalandı. Belə bildim, əldi. Ağzını aç. Qaçdıq. Gedi oturaq avtobusda. Mürtdaşırıq da. Anı, gedi oturaq. Qapısı açıq yerdə oturarlar. Hə, mürtdaşırıq. Gedi gəzəkdir. Hə? Mən də videoda çəkirəm. 187 və salam. Hı? Qəşən yer var burada. Zibir. Mən elə belə yazıram, yaxınlaşmışda qalsın da. Burdan maşını kursuyum. Hər biz görümsə, kamera mən. Eyni yeri neçə dəfə girəcəm. Gəl belə yarış keçir. Kimsə o zibir kutusu tapdı. Maraqsız deyə boş bekar gəzirim. Canlı kefdə. Bizim bu ideyalar, qırıb dağıtılar. Bizim yer yaxşı. Qoymadı sən qarşı. İkinci dəfə onu mənə çıxdı. Yeni dayı çək, deyə saç çalan da. Çal, yaşıq çal. Orayın qan, orayın qan. Sorry, sorry. Huh? Sorry.
Deməli, gəlmişik Qanadaya. Nədir bura? Qəbələ. Qəbələ. Qəbələ Tufandağa gəlmişik Qanada. Nə, hə. Gördüyün kimi. Əla zaman versəbət sürür. Hələ getdim versəbət görməliyəm. Mən vloga görüş edirəm. Qanada minirəm. Gəlmək istəsəz gələrsiniz Qəbələdə. Soruşmayın, Qəbələndə keçən kimi Tufandağdır. Buranı reklam, hər yeri reklam eləmək lazımdır da. Hamısının da linkini aşağıda verəcəm, açıqlamaları. Ooo. Ha, görmürsən, sən nə zaman? Türkiyədə, Türkiyə nəfəs keçən. Yox, ha, ona şükür. Sən fıçıb, bunu çıxaracaq. Bu qədər adamın içində şey, yaxşı vlog. Pərviz, pərviz, pərviz. Pərviz. Belirli. Yələ, həbibə, ələ, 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 yələ, həci. Danışıqlığa gülmə. Pərviz, yələ, həbibə, ələ, ələ. Gözləri bu danışıqlığa. Müştəri. Süpermənin balacı uşağı. Keçdik. Şükür Allah edirəm keçdik. Hə, okey. Tamam, gözüm buna geçsin. Hə. Padaş, padaş, padaş. Biz o biri qrup. Oho, Pərviz, hello, man.
Gedeyim ya. Gel. At. Tək minə bildik. Şükür, indi rahat danışa bilirəm. Ay, hello. Ay, özümə bayağı bomba bir yerdi, həqiqətən də. Bəli, bəli. Səhət gölləsi bir yerdi. Birdən qalqdı. Söz mü? Baxın, bayağıdan adamlar var idi, səsimi çıxarda bilmirdim. Səsim girmişdi. Səsim çəkdi, boğazımda girmişdi, qalmışdı. Nəysə. Axır, yəni ki, baxın, istəsəz gəlmək, buyurun, gəlin. Doğrudan çox gözəl yerdir. Amma Pərviz bizim dedik ki, parazlıq olsun. Mən bu tərəfə yerlənəyə biraz. Mən maraqlı ki, bu kanat niyə qırılmır? Qırılsaydı maraqlı vlog olar. Bomba vlog olar, təsəvvür edək kameradan. O yıxılmış, qırılır bir dolu, dolaq getdi. Gördüyünüz kimi, deməli, Azərbaycanı belə gözəl görməli, göşəri, səfalı yerləri var. Mən səfanı görmədim, amma dirilə ki, səfalıdır. Yəni ki, gəlmək istəsəz Tufan Dağ. Reklam, qulsuzdur. Tufan Dağın ən gözəl yerləri sırf Azərbaycanda. Burada 3 kanat var. Siz bu 3 kanatla bir ilə aşağı düşə bilərsiniz, bir ilə yuxarı qalxırsınız və ən sonuncu kanat, 3-cü kanat. Bəli, biz ona minmədik. Lakin siz əgər gəlsəz, o kanata minə bilərsiniz. Şəxsən, Ron kanalı üçün reklam. Var, getdirək. Seç bayaqla danışmadı. Bizim avtobusun rəhbəri gəlmədi. Yox, mən hamısını... Amma mən hamısını deyəcəm. Yox, bu reklamın içərisində gedməlidir. Rəhbərimiz Gürcüstandadır. Yes Travel, deməli, atdı bizə. Belə ki, deməli, rəhbər Gürcüstanda adı ilə... Buradan Turdey adı. Biz getdik, deməli, Nərmanın qabağında düz 7-yə kimi gözlədik. Bizə demişdilər ki, 7-nin yarısı gəlin, biz yığışaq gedək. Gözlədiyi heç kəs, nə heç kəs yoxdur, nə bizim avtobus var, nə bizlə gedən var. Yəni, boş-boş nə bir 31 manat verdi şeydə, indi gəyib 10 manatı da alacaq. 23-dür bura, 21. 21. Hə, bu getdiyimiz tur 21 manatdır, elə yol üstü bəxtə-bəxt Qəbələyə gedən tur gördük, ona mindik. Amma 10 manatı onlardan haqsızlıqdır. Yes Travel-ın buradan reklamını biraz zəiflədirik. Düzdür, aşağıda linkiniz alıb verərəm Instagram linkini, baxarsınız. Baxın, tam açıqlamalarda. Link var. Tam burada deyək. Tam buradakı linkə tıklayaraq da mən o biri vlog videomu izləyə bilərsiniz. O videoda da iş arasında hansı vlog videosunda hamısında Pərviz olur. Mən varam. Yes, mən. Pərviz mən. Belə çatırıb deyəsən. Hə, ucuna bucağına çox... Yıxılmışım. Ucuna bucağına çatırıb. Bir deyək, bir dənə də belə selfie. Let me get a selfie. Bizim powerbankımız var, bizim zərətkamız qutarmır, yeeeh! Sus, uçsuz bucaqsız belə yer. Gəb dənə çəkirsən. Nə, öz telefonla? Sənin telefonla çək. Söyəmə, uyu da, mənzərəyə bax. Rəlaq dəyəcək. Nə çək? Canına bir dəqiqə. Ne zaferinden bahsediyorsun sen savaşta Pərvizi karıştırmış. Dostlar, təəssüflər olsun ki, vlogu burada qutarmaq məcburiyyətini. Çünki zarətqam həddindən artıq çox qalıb. Çox nə idi? Az qalıb. Pərviz, sən də buradan üzr xahlığımızı bildirək. Yoxdur da, evinə görə qaldı zarətqam. Getirdi bir dənə bir yerdə. İndidən deyim, aşağıdakı linkdən Komitet Bakunun Instagram səhifəsini və Komitet Bakunun ünvanını tapa bilərsiniz. Sonra Yes Tour'un Instagram səhifəsini oradan tapa bilərsiniz. Bir də sonuncu dəfə bir video çəkək. Hal-hazırda biz haradayıq? Duyma. Duyma. Qəbələdə. Sonuncu dəfə buranın da bir dənə belə mənzərəsinə baxın. Axşam bir dənə videonu sonlandıracaq, hələ sonlandırmıram. Nə qədər zərətqam qalı, bilməliyiz. Yəni, bir dənə baxın duymaya da, yəni necə yerdir. Belə gözəl mənzərələr var, yəni ki. Doğrudan gözəl yerdir. Yəni, mən bir dəfə gəlmişəm bura. Buradakı şeydir, qədim Qobustan, bu nə qalar? Qobustan şey yerlərinə oxşur.
Kameramın zərətkası qutarır. Hə, Nohur gölə də gedəcək burdan sonra. Powerbankı başqa adam qutarır zərətkasını. O deyir, bizə qalmadı. Hı, mənə görə oldu. Yaxşı da, sən də üzümə vurma 5 dəqiqədə. Cəmaət istədi, verdi, doldurdu zərətka. Mən də bayaqda, mən də sevinirdim ki, powerbank var. Qutarmaz heç vaxt zərətka. Nah, qutarmaz. Əkdilər bizdən şey, powerbank. Nəysə, dostlar, Nohur gölü də eləyim ki, çəkməyə bir şey qalsın zərətka. Nohur gölü də sonuncu dəfə göstərərəm. Ondan sonra evdə videonu sonlandıracam inşallah. Nohur göldə görüşmək üzərə. Sağ olun. Dostlar, hal-hazırda şükür Allaha gəldik Nohurluya çatdıq. Bir dənə Nohurlunun mənzərəsinə baxın. Buranı da o tut qaldırmadı. Getdim. Bu kameralarda gülməli olmalı, düşürəm suyun içinə. Deyən indi, deməli görsün Nohurlunun belə mənzərəsi. Deyəmdən kameranı fırladım. Şey, birinci özümü çəkim. Nohurlunun mənə iki dənə gölü var. Biri çikli göldü. Biri təbiraz təmizdə, biraz. Bura deməli olur... Çikli nohur. No good nohur. O tərəfdəki... Oraya şeydir, very good nohur. Very good. Oh my good. Nəysə, indi mən kameranı çevirəm, siz bir dənə baxın görün nohurunun indi gözəl mənzərələri var. Balıq zat tuturlar. Baxın, belə bir mənzərəsi var. Mən indi sizə çirkli yerini göstərəm, nohur qonu. Gedək pərviz təmiz yerini şey çəkin. Burada belə piknik edirlər, nəm yerləncəkdir, zatdır. Gördüyünüz kimi. İstirahət. İstirahət yeridir, bir sözlə. Yəni, bir sözlə Qəbələyə gələndə gəzməli yerlər var. İş o Şəkiyə gedər, ya bir dəfə. Şəkidə çoxdur gəzməli yerlər. Orada nə bilim, Xan Saraydır. Xan Saray nəyində? Gedək. Evet, belə girişi, çıxışı, hər yeri var. Burada əsas ən böyük hissəsidir Nohurlunun. Burada gəlib fotoqraf, nə ona, nə mə, neçədir? Neyin səni? Yaxşı. Bu da Nohurlunun ən qəşəng hissəsi. Dostlar, axşamımız xeyir. Şükür gəldik, çatdıq evə. Daha yolda zərətkam qutardı deyə video çəkə bilmədim. Yəni, əslində, Nohur göldən sonra hər şey həddindən artıq maraqlı oldu. Yəni, avtobusu müxtəlif oyunlar keçir. İnanırsız, evə çatdım, mənə elə bir yol üstü biləcəklilə düşürdürdülər. Heç avtobusdan düşmək istəmirdim. Yəni, o dərəcədə maraqlı oldu ki. Yəni, getmək istəsəz turdan, mütləq isə əmin eləm ki, çox maraqlı olur. Düzdündə baxır, qrupdan nasıl olur, üstə adamlar üzrədə. Amma yenə deyirəm ki, doğrudan da maraqlıdır, öz ləzzəti var. Yalnızca bir dənə adam olacaq. Yəni, adam olmasa, tək keçəcək, yenə əminliklə deyirəm ki, həddindən artıq çox maraqlıdır. Yəni, tur olanda belə çox adam maraqlı olan gəlməsən, turdan gelmək istəyir, bilmir, maraqlı olan, maraqlısı olan, gedir. Sizə əmin eləm ki, çox maraqlıdır. Mən burada düşmək istəmirdim çatdırıcı, yəni o dərəcədə maraqlı oldu ki, heç... Nəsə də, fikrimi izah eləyə bilmirəm. Bu da ikinci vlogun sonu. İnşallah üçüncü vlog da nəsə maraqlı bir şey olar, yəqin ki, Nabran turu olar. Tur yox, Nabrana gedəcəm məkən. O da üçüncü vlog olar. Yəni, mənim vloglarım sırf fərqli bir şeydə, adi həyatım deyəmə ki, həyatımın maraqlı anlar. Baxaq, növbəti vlog nə olacaq, Allah qoysa. Bu arada, tapşırıq, iki videosu gələcək. Hazırsınız, bilməm. Siz yəqin ki, hazırsınız. Əsas odur, mən hazır olum. Başıma ayrıntı keçəmdən. Elə şeyləri yazmış ki, komentlərdə. Ay, döyük. Öldürmək istəyirsiniz mənim. Nəysə, dostlar, bu videonu sona çatdırım. Videonu izlədiyiniz üçün çox sağ olun. Gələn videolarda görüşmək üzərə. Sağ olun, salamat qalın.